Nəfər dua edirdi gecə gündüz. Çağırırdı, ya Allah, ya Allah, ya Allah dua edirdi. Şeytan bir gün gəlir buna deyir ki, neçə ildir çağırırsan? Deyir, məsələn, 20 il, məsələn deyirəm. Neçə ildir Allahı çağırırsan, heç bir dəfə cavab eşitmirsən? Deyir, yox, belə çağırmışam. Deyir də cavab eşitmirsənsə, bir şey ki, sən sahib sənə cavab vermir, onu niyə çağırırsan ki? Fikirləşir, bəzi adamlar var ki, şeytan sözü ağlına batır. Yine ağla batan sözdür valla. Yavaş yavaş soyur, deyir də çağırmayacam, mənası nədir? Çağırmayacam. Bir gün yatır, deyir Həzrəti Xızr əleyhissalam yuxusuna gəlir bunun. Deyir ki, falan kəsin, niyə görə Allahı çağırmışsan neçə vaxt? Deyir də çağırmayacam onu. Niyə görə? Deyir, ona görə çağırmayacam ki, neçə ildir çağırıram, cavab verməyib axı. Deyir, Həzrəti Xızır deyir ki, sənin o ya Allahların elə onun cavabıdır sənə. Bundan böyle cavab. Milyonlarla bəndəsinin içindən səni seçib icazə verib ya Allah deyəsən, cavab əvvəl ondan gəlib, əvvəl o dəvət eləyib, sən yox. Sən elə ya Allah çağırmağın onun sənə cavabıdır.